Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində 119 yolunda avtobus dayanacağının yaxın belə bir üç otaqlı həyət evi satılır. Biz hal-hazırda evin həyətindəyik. Gördüyünüz kimi altı daş hündürlüyündə tikilib. Zirzəmisi var. Yuxarıda çardağı var. Su sayğacı. Üç otaqdan ibarətdir. Ev nəqd satılır. Biz hazırda evin qarşısındayıq. Sağ tərəfdə sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Yəni, ev naveslə həyət örtülüb. Bura mətbəxidir. Bura qonaq otağıdır. Ev iki daşdan tikilib. Yəni evdə yaşayış olmağı üçün aboylar qopub, yəni onu düzəldib veriləcək. Bura yataq otağıdır. Bura uşaq otağıdır. Sənəd bələdiyyənin qiymətləndirmə kağızıdır. Dediyim kimi, üç otaqlı həyət evidir. Qiyməti 42 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.